Salam, hər vaxtınız xeyirli olsun, dəyərli izlədicilər. Biz bu gün Azərbaycan tarixi 8-ci sinif e, test toplusundan, yəni test sinif testindən e, birinci yarım üzrə yerinəyişdirici test tapşırıqlarının C, D və digər variantlarını izah edəcəyik. Elə isə çox vaxt itdirmədən testə keçək. Sual 1 dolub belər haqqında məlumat verilmişdir. Əlbəttə ki, Şumer dans tanda, xeyr, Mihi e, Babil mix yazanda, xeyr, taş sütun üzərindəki mix yazılarda doğru cavab ilə A variantı oldu. Sual 2, ibtidai mədərlərin əsası qoyulmuşdur. İbtidai mədərlərin əsası Mezolit dövründə, yəni orta daş dövründə qoyulmuşdur. 2-də doğru cavab C variantı oldu. Sual 3 Azərbaycanın ilk qədim dövlətidir. Əlbəttə ki, ən qədim dövləti Azərbaycanın Manna dövləti olmuşdur. Ən qədim dövlətə bənzər qurumlar istəhlul Lubikuti dövlət qurumları olmuşdur. Əlbəttə ki, doğru cavab C variantı Manna oldu. Sual 4 Altpaleolit dövrünə aiddir. Əlbəttə ki, Altpaleolit dövründə, eee, bildiyimiz kimi ilk bacarıqlı insan yaradılması 120-nin 100 min il bundan əvvələ qədər davam etmişdi. Mikroalt əmək alətləri, mezolitd, xışaçınçlı yerçən tunçtu ictimai əmək bölgüsü. Bunlar da tunç dövrüdəcək mağarəsindən tapılmış əl çapacağı doğru cavab oldu. D variantı. Sual 5. İram zəmin əvvəli 747-719-cu illərdə Mannan idarə edirdi. Əlbəttə ki, bu İran zolmuşdur. Sonra Azla 718-716, sonra Ulusunu 716-680, ən sonunda Oalli ə sonra ağxir ah, 675 650 o halda isə sonda 650 630-da idarə etmişdir. Sonra 40 il müddətində sonda sonuncu hökmədarı isə Ertisin olmuşdur. Mənbələrdə qeyd edilməsi də qeyd edirəm edir, mən. Sual 6. E, Antropologiya ilə məşğul olan alim əlbəttə ki antropoloq adlanır. D variantı oldu. Sual 7. İramzanın əvvəl 23-cü əsrin sonlarında Çix ayrasında hakimiyyətinə son qoyuldu. Kütlər hakimiyyətən son qıldı və belə elçilə kütlər iqtisayatsızlıq, yəni Mesopotamiyadan qovuldular. Növbəti hissə ikinci sınaq. Sual 8. Əkinçilik mədənlikliqdan ayrılmışdır övləd ki, erkən tunç dövründə. Doğru cavab A variantı oldu. E, sual 9. İbtidai əkinçiliyin meydana gəlməsi üçün şərait yaranmışdır. İbtidai əkinçilik, yəni qısacası deyir, nə vaxt meydana gəlmişdir? Bu əlbəttəc orta daş dövrü, yəni mezolit dövründə olmuşdur. Elə bir variant isə D variantı olur. Sual 10 uyğunluq gözlənmişdir. Sənətkər tacirlər e, qrupu sənətkarlardan ayrıldı dəmir dövründə. Yəni doğrudur baba variantdır. Bildiyimiz kimi sonuncu ilki dəmir dövründə sənətkər tacirlər qrupu ayrıldı və e, sənətkarlarla tacirlər bir-birlərindən ayrıldılar. 2-ci ictimai məsk bölpcsü Erşən tunç deyil, orta tunçdur. Ox və çaman neolit deyil, mezolitdir. 2-ci bölcü ictimai məsk bölpcsü iltərçilik mədənlikdən ayrılması daxil deyil. Sənətkarlığın digər e, müstəqil sahələrdən ayrılması idi. Sual 11. Manla da əhalinin vadilərdə sıx məscunlaşmasının səbəbi vadilərin çox məsuldar olması idi əlbəttə ki, doğru cavab A variantı oldu. Sual 12. İramızdan əvvəl 7-ci əsrdə Qırım yarımadasından və Qara dəniz sahillərindən gəlmişdilər. Əlbəttə ki, Qara dəniz sahillərindən İskit, Sak və də Kimmerlər gəlmişdi. 2 4 5. Elə bir cavab, bəli, C variantı oldu. Sual 13. Tunç dövrünə aid fərsiyyəti müəyyən eləyək. Yəni e, kişilərin cəmiyyətdə hakim mövqe tutmağa başlaması 1, ox və kəman ixtirası bu mezolitdə olmaz, il çəkilçilik vərdişlərinin yaranması e, bu da mezolitdə olmaz, insanların daş alətlər cilalanmağa öyrənməsi başlaması bu neolitdə olmaz, xış çəkilçiliyin yaranması olar. 1 5 doğru cavab A variantı oldu. Sual 14. Ulızmanın qəbiləcəməsini əvəz etdiyi dövr. Baxaq görək, ulizmanın qəbiləcəməsi nə vaxt əvəz edilib? Əlbəttə ki, üst paleolit dövründə E, yəni paleolit qədim daş dövrünün son mərhələsində B variantı oldu. Sual 15. İramzdan əvvəl ikinci milliyin, axırı birinci milliyin əvvelində Azərbaycan aid olan xüsusiyyətləri müəyyən edirik. Şumlanma zamanı, yəni bu nə deməkdir? Sonuncu ilki dəmir dövrüdür. Şumlanma zamanı qoşqu heyvanlarından istifadə edilməyə başlaması bu erkən tunç dövrüdür, son tunç deyil. Bir aid deyil, cənub ərazidə dövlət qurumlarının mövcud olması. Dövlət qurumları 3-cü millidə mövcud oldu. 2 də yanlışdır. Təsərrüfat sahələrində işləmək üçün əlavə işçi qullusuna istifadə edilməsi. Bu qullardan qullardan nəzərdə tut, bunu saxlayaq. Təsəvvüratı kişəməyindən geniş istifadə etməyə başlaması. Bu da yanlışdır. Əhalinin dağlıq zonalarda məskunlaşmağa başlaması bu da var. Doğru cavab 3 5 oldu. Əlbəttəcə. 2-ci ilkin 2-ci minilin sonu, 1-ci minilin əvvəllərini soruşur əlbəttə ki bizdən. Və doğru cavab 2 4 2 3 3 5 oldu. Sual 16. Kötu dövlət qurumuna aid xüsusiyyətləri müəyyən edirik. Urmiya gölünün qərbində mövcud olmuşdur. 1. Yerəmizən əvvəl 2-ci min ilin sonu, 1-ci min ilin əvəzində su qoturub. Xeyr. Anbanin dövründə dövlət qurum daha da güclənmişdir. Buzulluq yayıtdı. Şumerlərin e, şumerlərlə dostluq münasibəti saxlayırdılar. Bəli, 1, 4 doğru cavab oldu. Sual 17. Xronoloji ardıcıllığı müəyyən edirik. Əhalinin oturak həyata keçməsi neolit, ox və çaman. Mezolit tayfalarının yaranması üçün doğru cavab 2 1 3 oldu. Sual 18, xronoloji ardıcıllığı müəyyənləşdiririk. Qədim Naxtəman şəhərinin yaranması da orta tunç. Siklopik tikililərin inşası e, son tunç erkən dəmir dövrü. Azərbaycan ilkimetal enolit dövrüdür. Doğru cavab enolit e, orta tunç son tunç 3 1 2 olacaq. Sual 19. Mana dövləti iskitbaçlığı. Əng görkəmli hökmədarı Tuqdam me olmuşdur. Bu İskit padşahlığı da A2-yə aiddir. Dövlətin əsas xüsusiyyəti zaman vilayət təşkilidir. Bu məna dövlətidir. Miliyə dövlətini işğal etmişdi. İskit padşahlığı Asur dövləti ilə müttəfiqlik münasibəti saxlayırdı. E, bu əlbəttə ki, Manna dövlətinə aiddir. D. E, həm də İskit padşahlığı da Asur dövləti ilə müttəfiq olubdu bir-ara. Bir Bunu da aid etmək olar. Yəni bizə ən əvvəl 6-cı əsrdə yaranmışdı, əlbəttə ki, heç biri. 6-cı əsrdə süqut eləmişdi desə, hər kəsini götürə bilərdik. Nə isə. Suaz 20. Lubey və Kuti. Bütün Cənubi Azərbaycan torpağını əhatə edirdi. Xeyr. Hökmdar Anvan dövründə daha da güclənmişdir Lubi. 23-cü əsrin axırlarında Mesopotamiyanın müdaxiləsindən sonra qıldı Kuti. Öçən paçalar paşahı idarə edirdi Lubi 11-ci əsrdən müstəqil siyasət yeldirdi. Bu heç bir heç birinə aid de variantı. Eramzdan əvvəl 12-ci 8-ci min illərə qədər mövcud olan dövr Orta daş dövrü, mezolit dövrü adlandırılır. Yəni A variantı. Çıxaxmaz rayonu, Səchirtəbə Qazax rayonu, Babədəli və Şəşmə məskənlərində çıxdığı demişdi işte, ibadət evləri, ibadət yerləri, ibadət evləri fərqi yoxdur. A variantı doğru cavab oldu. 3 Orda tunç dövrünə aiddir. İlkin şəhər məskənlərinin yaranması ilə doğru cavab B variantıdır. Baxaq. Kişirli cilqabların düzəldilməsi son tunçdur. Əl çapacağının düzəldilməsi alt paleolit dövrüdür. Dişli qaşoqların hazırlanması isə üst paleolit dövrünə aid olan bir xüsusiyyətdir. Doğru cavab orta tuncuq A variantı aiddir. Sual 4, siklopik tiçillərə aiddir. Son tuncu, erkən dəmir dövrünə ən layiq variantdır. Erkən tuncu deyil, mezolit deyil, mis daş dövrüyən eyni yuritə də aid deyil. Sual 5. Daha əvvəl baş vermişdir. Mis əmək alətlərinin meydana gəlməsi bu neolit dövrüdür. 2-ci Beş İsmayıl məş böyrcüsünün yaranması, orta tunc əkinçilik mədəniyyətindən ayrılması, erkən tunc cəmiyyətinin yol xənalara və varlara parçalanması isə dəmir dövrünə aidddir. Daha əvvəl olan isə əlbəttə ki, mis əmək alətlərinin meydana gəlməsi e, olacaqdır A variantı. Məbət seçici salaq. Sual 6. İrancdan əvvəl 2-ci mininin sonlarında Lulubi və Kutti tayfalar hücumuna məruz qalmışdı. Əlbəttə ki, Aşur dövlətinin hücumuna məruz qaldı, lakin buna baxmayaraq Lulubi su Turuk və Kutti tayfaları birləşərək Aşuru məğlubiyyətə uğrada bildilər. Hətta sonda Turuk tayfası ayrıca Aşur məğlub eləyərək onların Şumuz istəm Şar vilayətini ələ keçirmişdilər. Nəysə sual 7. Deyirəm bizəənəvəl 8-ci sıra itdir. Mana dövlətinin yaranması xeyr. İran zun hakiməti İramızdan əvvəl 747-709. Kötürə bilərik. D variantı 7-də oldu. 8. Manavəli Ulubi dövlətlərinin tarixinə aid oxşar cəhət. Burda deyim, Elvuli dövləti deyil, Ulubi dövlət qurumudur. Nə isə səhv düşüb ola bilər. Hakimət hücumlarına məxsusdur. Elə variantdır. Şumerlə müttəfiqliklər Ulubi Şumer görmür, o qədər də. Əslində görür, amma Manna görmür üz istirəm. Ensir rütbəsi hökmdar bildirdi. Xeyr. Hökmdar adı Fakəndlərə bu sadəcə Lulubiya aittir. Üz istə Mannaya aittir C variantı. Ə, əsas oxşar cəhət Z variantı oldu. 9 riton adlanırdı əlbəttə ki, bu qədəhlərdi. Mannada ümumrədən qədim Roma dövlətində mövcud olmuşdu. Son sual 10. Uyğunluq gözlənilmişdir. Kuti tayfası tayş edirdi. Təcəllanın xeyr. Əlbəttə bilərdin görüşlərinə məlumat ver Həsənin qızılcan bu məmla yayıd olsa gərək. Man hökmdarları Aşir Aşurilənə ittifaqı pozmuşdur. C variantı düzgündür. Mana hökmdarı olmuşdur. 1-ci Russa xeyr, 1-ci Rusda Urartu hökmdarları olmuşdur. Nə isə doğru cavab A variantı. Üz istəyirəm C variantı oldu. Sual 11 Türk tayfa adının ilkin forması əlbəttə Türki olub. Turkan deyil, Hürri deyil, Qotde deyil. Türki ilk dəfə e, Türk sözünün törəməsindən yaranıb. Yəni Türk Türki sözünün törəməsindən yaranıb. Nəsə, sual 12. 12-ci sual. Azərbaycan ərazisində mövcud olan İskit patşalığına aiddir. Urartu dövlətinə son qoymuşdur. İskit patşalığı Urartuya son qoyub. Xeyr. Media dövlətinin sarsıdı zərbələr vuraraq süqurta uğratmışdı. Xeyr. Ən görkəmli hökmdar Tuqdammay olmuşdur. C variantıdır. Mannae məxsus olan əvəlləsinə tutmuşdur. Xeyr. O Mannae ilə dost idilər İskitlər. Yəni ən görkəmli nümayəndəsi Tuqdammay olmuşdur. Bu doğru cavabdır. C variantı. Sual 13. İran bizdən əvvəl e, 650-ci əsrdə hökmdar Şurbanipal. Baxaq çürək nə idi? Manna hökmranı cəzalandırmaq üçün Manna yürüş etdi. Bəli. A variantı və nəticədə Aşiri məğlub etdi. Aşiri hələ ölmədi, lakin sonda yerli xalq e, üsyan qaldırdı və Aşiri-i e, qətlə gətirdi. Suq qəs nəticəsində. Sual 14. İram bizənəvəl 6-cı əsrdə İram dövlətinin suqutun əsas, səbəbi. əsas səbəbini soruşur. Bizə nə idi əsas səbəb? Əlbəttə ki, miyə tərəfindən suquta uğradılmış, yəni miyə tərəfindən işğal edilməsi. Doğru cavab D variantı oldu. Sual 15. İram bizənəvəl 3-cü milliyə aiddir. Kut dövlət qurumunun yaranması 1. İscitman ərazisində məskunlaşması 2-ci əsrdə. 2-ci Sarqonun İramlaya hücumu bu 8-ci əsrdədir. Akka dövlətinin suqutu bu da 3-cü millilikdə. Doğru cavab 1 və 4 oldu. Sual 16. Mannə mədəniyyətinə aid olanları müəyyənləşdirin. Əhalinin zərdüştiyinə səy göstərməsi. Xeyr, Atropatina zərdüştiyinə olub. 2. E, Əsatirlərdə qanadlı ququşun mühüm yütməsi. Xeyr, tanrıların qanadlı təsvir edilməsi. Eee. Tanrıların qanadlı təsvir edilməsi. Bəli, variant 3. Yunan mədəniyyətinin təsirinə məruz qalması. Xeyr. Burda e, doğru cavab yalnız 3 oldu. Tanrıların qanadlı təsvir edilməsi. Bu yalnız 3 uyğun gəlir nisbətən Yunan mədəniyyətinin təsirinə məruz qalması. Onunla Yunan mədəniyyətinə təs təsirinin məruz qalmayıb. Atropatin və Albaniya qalb. Yalnız 3 e, doğru cavab oldu. Xronoloji e, ardıcıllığı əslində 3 də tam doğru cavab deyil, amma gənəldə 3 e, doğru cavab kimi götürülür. Nəysə sual 17. Xronoloji ardıcıllığı müəyyən edirik. İstihlaş tasarrufatının yaranması bu e, alt paleolit ürünü istesal değil, özür istesal mezolite yaranır.